Salam hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Əvvəlcə başlıqlara nəzər salaq. Prezident 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin iştirakçılarına müraciət edib. Prezident İlham Əliyev Azərbaycan öz silahlı qüvvələrinin döyüş qabiliyyətinin artırılmasına daim xüsusi önəm verir. Zakir Həsənov Türkiyənin baş qərargah rəisi ilə görüşüb. ADEX hərbi sərgisində Azərbaycanda hazırlanmış pilotsuz uçuş aparatı nümayiş olunur. Bakıda qanunsuz ağac kəsən tikinti şirkətinə cinayət işi açılıb. Bu rayonlarda qaz olmayacaq, xəbərdarlıq. İrandan Azərbaycana narkotik keçirilməsinin qarşısı alınıb, saxlanılanlar var. Dövlət Gömrük Komitəsi narkoloji analizdən keçməyən gömrükçülərin işdən çıxarılmasına münasibət bildirib. Xalq artisti Siyavuş Aslana məxsus materiallar tarix muzeyinə verilib. Ukrayna Belarusla sərhəddə müdafiəni gücləndirib. Erdoğan Putinin Avropaya qaz sanksiyalarına haqq qazandırıb. Marcelo Olympiakosa kömək eləmək üçün buradayam. İndi isə daha ətraflı. Prezident 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin iştirakçılarına müraciət edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin iştirakçılarına müraciət edib. Muğan TV xəbər verir ki, müraciətdə deyilir, hörmətli sərgi iştirakçıları və qonaqlar, sizi ADEX 2022 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin açılışı münasibəti ilə salamlayır və bütün iştirakçılara uğurlar arzulayıram. Artıq ənənəvi xarakter almış ADEX sərgisi bir texnika əməkdaşlığının inkişafı, ən müasir silah və texnika və texnologiyaların nümayiş etdirilməsi üçün mühüm platformaya çevrilmişdi. Sərgi dünyanın tanınmış hərbi sənaye müəssisələrinin nüfuzlu xarici şirkət və təşkilatları, rəsmi nümayəndə heyətlərini və mütəxəssisləri eyni məkanda toplayaraq işgüzar əlaqələrin qurulması və eyni müqavilələrin imzalanması üçün geniş imkanlar yaradır. ADEX 2022 Vətən müharibəsində qazanılmış parlaq qələbədən sonra Azərbaycanın təşkil elədiyi İlk beynəlxalq müdafiə sərgisidir. Prezident İlham Əliyev Azərbaycan öz silahlı qüvvələrinin döyüş qabiliyyətinin artırılmasına daim xüsusi önəm verir. Azərbaycan Respublikası öz silahlı qüvvələrinin döyüş qabiliyyətinin artırılması və maddi texniki bazasının gücləndirilməsinə daim xüsusi önəm verir. Muğan TV xəbər verir ki, bunu Prezident İlham Əliyev 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisinin iştirakçılarına müraciətində deyib. Ölkəmiz hərbi texniki sahədə dünyanın qabaqcıl dövlətləri ilə əməkdaşlığını inkişaf etdirməklə yanaşı milli müdafiə sənayesi sayəsində də imkanlarını genişləndirir. Hazırda Azərbaycan aviasiya, navigasiya, cihaz qayırma və digər istiqamətlər üzrə dünyanın 50-dən çox ölkəsinin aparıcı şirkətləri ilə sıx əməkdaşlıq eləyir. Ölkəmizin müdafiə sənayesi müəssisələrində istehsal olunan məmulatların həcmi ildən ilə artır deyə dövlət başçısı qeyd edib. Zakir Həsənov Türkiyənin baş qərargah rəisi ilə görüşüb. Sentyabrın 6-sında Bakı Expo mərkəzində keçirilən ADEX 2022 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi çərçivəsində Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisi ordu generalı Yaşar Gülərlə görüşüb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Görüşdə Azərbaycanla Türkiyə arasında regional təhlükəsizlik, hərbi texniki, hərbi təhsil və hərbi tip sahələrində əməkdaşlıq qarşılıqlı səfərlərin təşkili eləcə də maraq doğuran digər məsələlər müzakirə olunub. Tərəflər birgə hərbi təlimlərdə texnoloji innovasiyalardan istifadə edilməsinin əhəmiyyətini xüsusi vurğulayıblar. ADEX-də Azərbaycanda hazırlanmış ofçu minatan dronu nümayiş olunur. Azərbaycanda hazırlanmış ofçu minatan dronu 4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisində nümayiş olunur. Aparat müşahidə və hədəfi tuşlama funksiyasını yerinə yetirə bilir. Ofçu yaxın təmas döyüşləri üçün nəzərdə tutulub, havada 20 dəqiqə qala bilir. 150 metrdən 500 metrə qədər effektiv döyüş aparmaq imkanı verir. Dron 82 mm-lik 4 ədəd mina daşımaq qabiliyyətinə malikdir. Efirimiz davam edir. ADEX hərbi sərgisində Azərbaycanda hazırlanmış pilotsuz uçuş aparatı nümayiş olunur.
4-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisində Azərbaycanda hazırlanmış Tiltrotor adlı pilotsuz uçuş aparatı nümayiş olunur. Aparat 250 kilograma qədər yük daşıma qabiliyyətinə malikdir. Aparat uçuş eniş zolağına bağlı olmayan taktiki yüklərin məhdud logistika şəraitində təcili və avtonom çatdırılmasına hesablanıb. Unikal konstruksiya əsasında yüksək manevr imkanları olan aparata gələcəkdə qanadlı raketlərin quraşdırılması da nəzərdə tutulur. Aparatın bütün komponentləri ölkəmizdə hazırlanır. ADEX sərgisində Azərbaycanda hazırlanmış mina aşkarlayan robot nümayiş olunub. Mina aşkarlayan robot Improtex Industries şirkəti tərəfindən hazırlanıb. Robot piyada və tank əleyhinə minaların zərərsizləşdirilməsi üçün nəzərdə tutulub və ötən həftə sınaqdan keçirilib. Bəli, ard-arda bugün ölkəmizdə başlayan start götürən ADEX hərbi sərgisi haqqında məlumatlara, materiallara nəzər saldıq, xəbərlərə baxdıq və həqiqətən də ölkəmiz üçün qürur verici bir haldır. Xüsusilə Prezident İlham Əliyevin vurguladığı kimi vətən müharibəsindən sonra ilk dəfədir ki, Azərbaycanda ADEX hərbi sərgisi keçirilir və Azərbaycan da bu sərgiyə çox maraqlı sürprizlərlə qatılıb. Xüsusilə vurgulamaq lazımdır Azərbaycanın mina təmizləmə aparatını, mina daşıyan dronlar, zərbə dronu, mina ilə zərbə indirən zərbə dronumuz. Bundan əlavə Azərbaycan özünün milli istehsalı olan 12.7 mm-lik pulemyotunu da burada nümayiş edir. Əl silahları kateqoriyası üzrə, atıcı silahlar kateqoriyası üzrə daha da dəqiq desək. Və bundan əlavə Azərbaycanın istehsal elədiyi digər pilotsuz uçuş aparatları, həmçinin digər hərbi məhsullar və hərbi texniki vasitələr burada nümayiş olunur. Eyni zamanda burada dünyanın ən qabaqcıl hərbi sənayesinə malik ölkələr iştirak edirlər. Eyni zamanda qardaş Türkiyə ordusunun da Türkiyənin müdafiə sənayesi dəqiq desək, Türkiyənin müdafiə sənayesi nazirliyinin də hazırladığı məhsullar, hərbi məhsullar, eyni zamanda digər daha iri çaplı silahlar, qanadlı raketlər və s. burada bu sərgidə nümayiş olunur və sərginin keçirilməsi bu ölkələr arasında hərbi texniki əməkdaşlıq sayəsində eyni zamanda hərbi ticarətin silah satışının artırılması istiqamətində də mühüm addımdır. Xüsusilə Azərbaycanın öz məhsullarını burada nümayiş etdirməsi digər dövlətlərin də böyük marağına, həmən ölkələrin oradakı nümayəndələrinin də böyük maraqlarına səbəb olur. Bakıda qanunsuz ağac kəsən tikinti şirkətinə cinayət işi açılıb. Bakıda qanunsuz ağac kəsən tikinti şirkətinə cinayət işi açılıb. Bu barədə Baş Prokurorluqdan məlumat verilib. Bildirilib ki, vətəndaşların ərizələri media və səlahiyyətli dövlət qurumlarının məlumatları əsasında növbəti qanunsuz ağac kəsmə faktları ilə bağlı Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırma aparılıb. Araşdırmalarla Bakı şəhəri Nərmanov rayonu ərazisində fəaliyyət göstərən Mənzərə MTK-nın istifadəsində olmaqla dövlət mülkiyyətində olan torpaq sahəsində, bundan başqa Abşeron rayonu Saray qəsəbəsində xüsusi mülkiyyətdə olan torpaq sahəsində, eləcə də Sumqayıt şəhəri Cəfər Cabbarlı küçəsində və İnşaatçılar qəsəbəsi Qara Qarayev küçəsində dövlət mülkiyyətində olan torpaq sahəsində meşə fonduna daxil olmayan müxtəlif cinsli və diametrli 47 ədəd ağacın qanunsuz kəsilməsi nəticəsində ekosistemə 30 min manat məbləğində maddi ziyanın dəyməsi müəyyən olunub. Qeyd edilən faktlara görə Cinayət Məcəlləsinin 188.1 torpaq üzərində mülkiyyət istifadə və ya icarə hüququnu pozma, 259.1, 259.2.3 və 259.2.4-cü qanunsuz ağac kəsmə maddələri ilə cinayət işləri başlanılaraq istintaqın aparılması üçün adiyyat üzrə daxili işlər orqanlarına göndərilib. Bəli, həmin dalğa, həmin koordinat kim bina tikmək istəyirsə, nəsə nənə mənə demir və daxil olur həmin ərazidə 50 illik, 100 illik həmişə yaşıl ağacları kəsirlər. Gecə ilə kəsirlər, ora müxtəlif maddələr tökürlər ki, ağac inkişafdan qalsın, daha bir dəfəlik kötüyünü qurudurlar və yaxud da həmən ağacları kökündən elə çıxarırlar ki, səhəri gün oradan keçən insanın, yad bir insanın ümumiyyətən ağlına gəlməz ki, burada nə vaxtsa ağac olub. Bu əməlləri gizlin törədirlər, amma faktlar zaman-zaman üzə çıxır və həmin şəxslər cəzalandırılırlar. Bu rayonlarda qaz olmayacaq xəbərdarlıq.
Sabah Azərbaycanın bəzi rayonlarının qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyindən məlumat verilib. Bildirilib ki, qaz ixrac idarəsinə məxsus azad kənd imişli yüksək təzyiqli magistral qaz kəmərinin korroziyaya uğramış hissələrinin dəyişdirilməsi, 2 ədəd putulyarların quraşdırılması və kəmərin müvafiq hissəsində yaranmış qaz sızmasının ləğvi ilə bağlı sabah təmir işlərinin görülməsi planlaşdırılır. Təmir işləri aparılan müddət ərzində saat 08:30-dan İmişli rayonunun tam olaraq Cəbrayıl rayonundan məcburi köçkün düşmüş sakinlərin Biləsübar rayonu ərazisində kompakt yaşadığı 11 qəsəbənin Saatlı rayonu üzrə Məzrəli kəndinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Muğan TV-yə baxırsınız. İrandan Azərbaycana narkotik keçirilməsinin qarşısı alınıb, saxlanılanlar var. İrandan Azərbaycana narkotik keçirilməsinin qarşısı alınıb, bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Bildirilib ki, sentyabr ayının 3-də saat 13:48 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin Yardımlı rayonunun Buravar kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət ərazisində xidmət aparan sərhəd naryadı tərəfindən Dövlət Sərhədinin İran İslam Respublikasından Azərbaycan istiqamətində pozulmasına dəlalət edən əlamətlər aşkarlanıb. Sərhəd zastavası dərhal silaha komandası ilə qaldırılmış, xidməti ərazi qapadılmış, sərhəd boyu zolaq və nəzarət edici vasitələr yoxlanılaraq 2 nəfərə məxsus ayaq izləri aşkarlanmış, yerli hüquq mühafizə orqanları məlumatlandırılaraq sərhəd axtarışına başlanılıb. Keçirilmiş tədbirlər nəticəsində sərhəd boyu ərazidə dərə boşluğunda gizlədilmiş 2 ədəd bağlamada təxmini çəkisi 20 kg 400 qram narkotik vasitəyə bənzər maddə marixuana və 710 ədəd psixotrop tərkibli həblər metadon aşkar olunaraq götürülüb. Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində aşkar edilmiş narkotik vasitəni dövlət sərhədindən keçirməyə cəhd göstərən Yardımlı rayon Zevin kənd sakinləri 1992-ci il təvəllüdlü Məmişov Elmir Simranoğlu və 1980-ci il təvəllüdlü Beybudov Zaur Cəlayıroğlu müəyyən olunaraq saxlanılıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Dövlət Gömrük Komitəsi narkoloji analizdən keçməyən gömrükçülərin işdən çıxarılmasına münasibət bildirib. Dövlət Gömrük Komitəsi narkoloji analizlərdən keçməyən gömrük əməkdaşlarının işdən çıxarılmasına münasibət bildirib. Komitədən bildirilib ki, gömrük əməkdaşları mütəmadi olaraq tibbi müayinədən keçirilir və müvafiq tədbirlər görülür. Gömrük orqanlarında xidmət haqqında əsasnaməyə və digər qanunvericilik aktlarına əsasən gömrük əməkdaşları mütəmadi olaraq tibbi müayinədən keçirilir və müvafiq tədbirlər görülür. Xatırladaq ki, dünən bir sıra kütləvi informasiya vasitələrində Dövlət Gömrük Komitəsinin sədri əvəzi general-leytenant Şahin Bağurov gömrük əməkdaşlarını kütləvi şəkildə işdən çıxarması ilə bağlı məlumatlar dərc edilib. Məlumata görə sədr əvəzi əməkdaşları narkoloji analizdən keçirib. Öfsan və digər postlarda işləyən bəzi gömrük əməkdaşlarının narkotik istifadəçisi olduğu aşkarlanıb. Bağurov onları işdən azad edib. Bəli, görün, ölkəmizdə narkomaniya hansı dərəcədə yayılıb ki, artıq Dövlət Gömrük Komitəsinin də əməkdaşları arasında, belə deyək, bir qədər ciddi qurumdur və dövlət qurumudur, bir qədər yox, ümumiyyətlə dövlət qurumudur və dövlət qurumunda vəzifəli şəxslər, çiynində mundir daşıyan şəxslər, çiynində rütbə daşıyan şəxslər, qolunda rütbə daşıyan şəxslər bu vasitələrdən istifadə edirsə, bu artıq çox böyük bir rezonans deməkdir. Həyəcan təbili çalmaq lazımdır. Görün, görək ki, digər dövlət qurumlarında da belə narkotik istifadəçilər var, gizlin şəkildə istifadə edirlər və bunlar dövlət qulluqçularıdır və hər biri hər hansı bir vəzifəni icra edir, hər biri hansısa bir vəzifə ilə mükəlləfdirlər və onlar öz vəzifələrinin icrası zamanı hansı səhlənkarlıqlara yol verə bilərlər. Ümumiyyətlə, bilirik ki, narkotik alüdəçisi üçün müqəddəs artıq heç nə olmur. Bax, bunları nəzərə almaq lazımdır. Ölkəmizdə narkomaniyaya qarşı hər addım başı, hər bir vətəndaş, hər bir fiziki şəxs, hüquqi şəxs, istənilən bir şəxs narkotika qarşı mübarizədə təbliğat, təşviqat maşınını işə salmalıdır. Gənclərə, yeni yetmələrə fərqi yoxdur. Məktəblərdə olsun, liseylərdə olsun, ali təhsil ocaqlarında, lap belə deyə yeni yetmələrə, hər birinə bu məsələni aşılamaq lazımdır ki,
Baxın, narkotik istifadəçilərinin sonu nə olur və narkomaniya insanı hara aparır, hansı bir uçuruma gətirib çıxarır. Bax, bunları onların nəzərinə çatdırmaq lazımdır, ardarda tədbirlər keçirmək lazımdır və s. Xalq artisti Siyavuş Aslana məxsus materiallar Tarix Muzeyinə verilib. Teatr və kino aktyoru xalq artisti Siyavuş Aslana məxsus olan 3 əşya Milli Azərbaycan Tarixi Muzeyinin sənədli mənbələrinin elmi fondu şöbəsinə təqdim edilib. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasından məlumat verilib. Nümunələrdən biri Siyavuş Aslanın anadan olmasının 50 illiyi münasibəti ilə 1985-ci ildə Azərbaycan SSR Ali Soveti Rəyasət Heyətinin qərarı ilə ona verilən fəxri fərman, digəri isə müstəqillik dövründə Mədəniyyət Nazirliyi və Azərbaycan Teatr Xatirələri İttifaqı tərəfindən verilmiş fəxri nişanlardır. Bəli, Allah rəhmət eləsin, dahi sənətkarımız, gözəl aktyor, hər zaman üzümüzü güldürən, hər zaman bizi düşündürən obrazları ilə yadda qalan aktyorumuz Siyavuş Aslana. Biz isə dünya xəbərlərində keçid alırıq. Ukrayna Prezident Ofisi əks hücumların 4-cü günündə Rusiyanın 1500 hərbiçisi məhv edilib. Sujetə baxaq. Avqust ayının sonundan etibarən Ukrayna ordusunun həyata keçirdiyi əks hücum əməliyyatlarının 4-cü günündə Rusiya Silahlı Qüvvələrinin 1500 hərbiçisi məhv edilib. Muğan TV RBK Ukrayna istinadən xəbər verir ki, bunu Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Aristoviç bildirib. Onun sözlərinə görə Ukrayna qüvvələri Vysokopelye qəsəbəsindən sonra daha 3 yaşayış məntəqəsini azad edib. Rusiya qoşunlarının logistikası məhv edilir. Ona görə də onlar üçün qarşıdakı günlər çətin olacaq. Ukrayna Prezident Ofisinin nümayəndəsinin sözlərinə görə döyüşçülər qarşı tərəfin maddi texniki bazasını məhv edərək onları zəiflətməyə davam edirlər. Efirimiz davam edir. Ukrayna Belarusla sərhəddə müdafiəni gücləndirib. Ukrayna Belarusla sərhəddə müdafiəni gücləndirib. Muğan TV Union istinadən xəbər verir ki, bunu Ukrayna Dövlət Sərhəd Xidmətinin sözcüsü Andrey Demchenko bildirib. Onun sözlərinə görə, Ukraynanın şimalında Rusiya ilə sərhəddə yerləşən Sum və Çernigov vilayətlərində də analoji addımlar atılır. Biz son vaxtlar Sumi vilayətində artilleriya atəşinə tutuluruq. Çernigov vilayəti də bura əlavə olunur. Bundan başqa, Ukrayna müdafiə qüvvələri və sərhədçiləri bölgələrin yenidən işğalının qarşısını almaq üçün bu əraziləri gücləndirir. Demchenko Belarusla sərhədi möhkəmləndirdiklərini də vurğulayıb. Bu ölkə Ukraynaya qarşı başlayan müharibədə Rusiyaya dəstək verir. Nə Ukrayna silahlı qüvvələri, nə də sərhədçilər bu ölkənin Rusiya ilə birgə müharibəyə qoşula biləcəklərini istisna eləməyib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Putinin Avropaya qaz sanksiyalarına haqq qazandırıb. Avropa əkdiyini biçir. Putinə qarşı Avropanın mövqeyi sanksiya tətbiq etməsi istər-istəməz Putini də onlara qarşı siz belə edirsinizsə, mən də belə edərəm səviyyəsinə çatdırıb. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Bosniya və Hersaqoviniyaya səfərindən öncə brifinqdə bildirib. Putin isə əlindəki bütün imkan və alətləri istifadə edir. Bunlardan ən önəmlisi də təbii qazdır. Təəssüf ki, istəməzdik, amma belə bir durum Avropada formalaşıb. Avropa bu qışı çətinliklə keçirəcək, ancaq bizim belə problemimiz yoxdur deyə dövlət başçısı vurğulayıb. Bəli, sujetə də baxdıq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın açıqlamasında həqiqətən məqamlar var, gizli məqamlar var və burada bildirir ki, Avropanın ard-arda Qərb dövlətlərinin, həmçinin ABŞ-ın Rusiyaya qarşı olan sanksiyaları Rusiyanı məcbur edir ki, ən böyük silahı olan enerji təhlükəsizliyi məsələsi ilə Avropanı hədələsin, şantaj eləsin və bilirik ki, Rusiya Avropanın ən böyük qaz təchizatçısıdır və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dediyi kimi, Avropa bu qış çox böyük çətinliklərlə üzləşəcək bu barədə. İdman xəbərlərinə keçid alırıq. Marcelo, Olympiakos'a kömək eləmək üçün buradayam. Komandaya güc qatmaq və fədakarlıqla kömək etmək üçün buradayam. Bunu Qarabağın UEFA Avropa Ligasının qrup mərhələsindəki rəqiblərindən olan Yunanıstan Olympiakosunun yeni transferi Marcelo təqdimat mərasimində deyib. 34 yaşlı yarı müdafiəçi tribunalardakı azarkeşlərə təşəkkür edib. Braziliyalı ulduz oyunçu, Rey təmsilçisinə keçdiyi üçün xoşbəxt olduğunu bildirib.
Qeyd edək ki, Marcelo Olympiakosla bir üstəgər bir illik müqavilə imzalayıb, onun təqdimat mərasimini 25 min azarkeş tribunadan izləyib. Qarabağ Olympiakosa qarşı ilk oyununu oktyabrın 6-sında səfərdə növbəti görüşünü isə bundan bir həftə sonra Bakıda keçirəcək. C qrupunda həmçinin Almaniyanın Freiburg və Fransanın Nantes komandaları da yer alıb. Bəli, ulduz futbolçu Marcelo'nun Olympiakos'a gəlişi heç də ürək açan deyil Qarabağ üçün. Çünki bilirik ki, Avropa Ligasında Qarabağın rəqiblərindən biri də Olympiakos komandası və Olympiakos komandasının ümumiyyətlə ümumi performansı kifayət qədər yüksək səviyyədədir. Daim yeni oyunçular, yeni transferlər axtarışındadır bu komanda. Yunanistanın bu komandası və bərkimiş, oturuşmuş bir komandadır. Həm Avropa Ligasında, həm Çempionlar Ligasında dəfələrlə oyunları olub. Ona görə də Qarabağ üçün çox çətin bir rəqibdir. İndi də Marcelo'nun transferi bir qədər də Qarabağın işini xüsusilə səfərdə çətinləşdirəcək. Amma bilmək olmaz Marcelo komandaya necə uyğunlaşacaq. Ümumiyyətlə, Olympiakos komandasında komanda oyunu oynaya biləcəkmi? Komandayla oyunçular Marcelo'nu, komandanın oyunçuları ilə Marcelo bir-birini başa düşə biləcəkmi? Meydanda dil tapa biləcəklərmi? Bu da sual altındadır. Və Qarabağın sürprizlərini də çox görmüşük biz. Gözlənilməz qələbələri, inanılmaz fantastik geri dönüşlərini. Və yeri gəlmişkən, sentyabrın 8-sində Qarabağ səfərdə Freiburg komandası ilə oyuna başlayır. Qrupda ilk oyununu keçirəcək Avropa Ligasında. Komandamıza uğurlar arzulayırıq. Qazaxıstan yığması Azərbaycan millisi ilə oyun üçün heyətini açıqlayıb. Qazaxıstan yığması UEFA Millətlər Ligasında Belarus və Azərbaycan milli komandalarına qarşı keçirəcəyi oyunlar üçün heyətlərini açıqlayıb. Baş məşqçi Məhəmməd Adıyev 33 oyuncuya dəvət göndərib. Və sonda hava haqqında məlumata nəzər salaq. Sabah sentyabrın 7-sində paytaxta və yarımadanın bəzi yerlərində yağış yağacağı gündüz tədricən kəsiləcəyi ehtimal olunur. Şimal-qərb küləyi ara bir güclənəcək. Bu barədə açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. Məmmədova xatırladıb ki, bugün ərzində Bakıda və Abşeron yarımadasında ara bir güclənən şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 15-20 m/s, bəzi yerlərdə isə 23-28 m/s olacaq. Havanın temperaturu ötən günlərdə müqayisədə aşağı enməsi müşahidə olunur. Gün orta saatlarında 21-24 dərəcə isti olacaq. Direktor əlavə eləyib ki, bölgələrdə də bugün və sabah bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Əsasən, dağlıq dağətəyi rayonlarda yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gözlənilən yağıntılarla əlaqədar çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi istisna olunmur. Sentyabrın 8-i gündüz saatlarından yağıntıların tədricən kəsiləcəyi gözlənilir. Belə, əziz izləyicilərimiz, havanın necə keçməsindən asılı olmayaraq, əhvalınızın xoş olması ümidi ilə sabaha qədər. Hələlik.